tam iddialı şəkildə bildirirəm ki, əlimdə olan sübutlara, faktlara, əsaslara dayanaraq bildirirəm ki, bu hərbi qulluqçuları həqiqətən Dövlət Sərhəd Xidmətinin rəhbərliyi haqsız yerə işdən çıxarıblar şəxsi maraqları üçün. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, o Dövlət Sərhəd Xidmətində çalışıb, lakin bir çox hərbi qulluqçular da daxil olmaqla Sərhəd Xidmətinin rəhbərliyi tərəfindən qanunsuz şəkildə işdən çıxarılıb. Bu video müraciətimin məqsədi Dövlət Sərhəd Xidmətinin rəhbərliyində baş verən negativ hadisələrlə bağlıdır. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi mənim barəmdə şər böhtan xarakterli bəyanat verdikdən sonra onların mənim barəmdə yalan danışdıqları və Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin qanuna zidd əməllər barəsində sosial şəbəkədə çıxış etdiyim üçün, onları ifşa etdiyim üçün bununla bağlı Dövlət Sərhəd Xidmətinin rəhbərliyi mənim işimi uzaqlaşdırmışdı. Bununla kifayətlənməyən Dövlət Sərhəd Xidmətinin rəisi mənə məhkəməyə verərək məndən külli miqdarda məbləğ tələb etmişdilər. Lakin məhkəmənin taleyi YouTube portalının sorğusundan asılı olduğu üçün və YouTube portalının sorğusu mənim lehimə olaraq və bu yaxınlarda həmin sorğunu mən artıq əldə edəcəm. Bununla da artıq demək olar ki, Dövlət Sərhəd Xidmətinin rəhbərliyi də artıq mənə məhkəmədə verdilər, məhkəmədə qalib olmayacaqlar. Lakin müraciətimin əsas məqsədi təkcə özümlə bağlı deyil, Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin haqsız yerə işdən uzaqlaşdırdığı sərhədçilərlə bağlıdır. Haqsız yerə ona görə deyirəm ki, tam iddialı şəkildə bildirirəm ki, əlimdə olan sübutlara, faktlara, əsaslara dayanaraq bildirirəm ki, bu hərbi qulluqçuları həqiqətən Dövlət Sərhəd Xidmətinin rəhbərliyi haqsız yerə işdən çıxarıblar şəxsi maraqları üçün. Və bu sərhədçilər və bitir məndə daxil olmaqla Dövlət Sərhəd Xidmətinin rəhbərliyinə bir çox müraciətlər olmuşdur. Lakin rəhbərlik bununla bağlı heç bir tədbir görməmiş, onların müraciətlərini cavabsız qoymuşdur, onları dinləməmişdir. Lakin ölkə başçısına mənim müraciətim olduqdan sonra artıq mənim problemimlə bağlı araşdırma aparılması üçün Respublika Baş Prokuroruna göstəriş verilmişdir və mənim problemim şəxsən Baş Prokurorun nəzarətində olaraq araşdırma aparılır. Və 13 may 2020-ci il tarixində Dövlət Sərhəd Xidmətində Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən əməliyyatdan sonra artıq 18 may tarixində sərhədçilərin mənim müraciətlərimə cavabsız qoyan Dövlət Sərhəd Xidmətinin rəhbərliyi, məni haqsız yerə işdən çıxaran Dövlət Sərhəd Xidmətinin rəhbərliyi, məni məhkəməyə verən Dövlət Sərhəd Xidmətinin rəhbərliyi, yəni aramızda bu boyda mübahisənin olmasına baxmayaraq Dövlət Sərhəd Xidmətinin rəhbərliyi artıq mənim də onlara WhatsApp-da etdiyim müraciətlə sonra mənimlə zəngləşərək Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin qəbulunda olmuşam, onlarla görüşüm olmuşdur. Və görüşlərim 18 may tarixində, 23 may tarixində dək bir neçə dəfə olmuşdur. Və onlar məndən bir işə qaytarılmağım təqdirdə məndən bir çox istəkləri olmuşdur. Və onların istəklərinin dövlətçiliyə xələl gətirəcəyini düşünərək mən onlarla razılaşmamışam. Mənim onlardan istəyim təkcə Dövlət Sərhəd Xidmətinə uzaqlaşdıran sərhədçilərin haqlarının, hüquqlarının bərpası və Dövlət Sərhəd Xidmətində baş verən neqativ halların son qoyulması olmuşdur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və Dövlət Sərhəd Xidməti rəhbərliyinin işdən azad edilməsini xahiş edir. Video müraciət artıq Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin bu cürə qanunsuz idarəçiliyi, qanuna zidd əməllərini və Dövlət Sərhəd Xidmətində struktur genişləndirilməsi olduqdan sonra artıq Dövlət Sərhəd Xidmətinin rəisini bu struktur genişlənməsindən sonra Dövlət Sərhəd Xidmətinin idarəçiliyində zəifçilik göstərməsini, sərhədçilərin müraciətlərinə etinasız yanaşması, ölkə başçısının etimadını doğrultmaması, ölkələr arasında insidentlərin yaranmasına səbəb olmasını və bu bir neçə ictimaiyyəti açıqlaya bilməyəcəyim əsaslara dayanaraq, onları əsaslandıraraq Azərbaycan Respublikasının prezidenti mən və çoxsaylı sərhədçilərlə birlikdə Dövlət Sərhəd Xidmətinin istefası sərəncamını verməsi üçün cənab prezidentə müraciət məktubları ünvanlamışam. Və sosial şəbəkədə də mən artıq cənab prezidentdən xahiş edirəm ki, Dövlət Sərhəd Xidmətinin rəisinin istefasını verməsi üçün sərəncam verməyinizi sizdən xahiş edirəm.